Hədisdə var əliyyədül ulya. Yuxarıdakı əl xeyrun minyədi sufla. Aşağıdakı əldən üstündür. Aşağıdakı əl əlini açıb yuxarıdakı da verir. O əta edən əl. Bu ruhiyyə. Ruhiyyə. Mən demirəm imkanını fəqirdən üstündür. Yox. Bu ruhiyyə. Ola bilər bir dənə fəqirdir. 300 manat maaş alır. 300 manatdan 2 manatı xərcləyir Allahın yolunda. Bu ruhiyyə ona da aiddir. İmkanını var, heç onu eləmir. Bak bu düşüncə, bu ruhiyyə nəinki, yəni fədakarlıq ruhiyyəsi, mənfəətpərəstlik ruhiyyəsi yox, nə gördüm götürüm. Söhbət gedirib, istəyən var bunu deyir, hə ver mənə, heç bilmirəm nədən gedir söhbət, hə ver o mənə. Xoşu gəlir də alsın, yıxsın, heç buna lazım da deyil, mənə belə deyək, bu götürüb neyincəsən bunu sən. Bir de var ruhiyyə belədir, olanda istəyirsən sərf eləyəsən. Ha bu ruhiyyə, səxavətə məhəbbətim var. İbadətə məhəbbətim var. Bu da bir ruhiyyədir, bu da bir eşqdir.